Videonu izleyen herkesten videonu beğenip kanala abone olmağı xahiş edirik ve haberleri izleyerek fikirlerinizi rəy bölmesində qeyd edin. Ermənistanda əsirlikdə olan Gəncə sakini Bayram Kərimov ailəsinə xəbər göndərib. Oxu24.com xəbər verir ki, bunu APA-ya açıqlamasında Bayram Kərimovun atası Yaşar Kərimov bildirib. Beynəlxalq Qırmızı Xaç Komitəsindən Yaşar Kərimova bildirilib ki, Bayram Kərimova baş çəkiblər, səhhətində heç bir problem yoxdur. Bayram Kərimova atasının və həyat yoldaşının göndərdiyi məktub da çatdırılıb və o məktubları oxuyub. Bununla belə Bayram Kərimov ailə üzvlərinə məktub yazmayıb, deyib ki, həyəcanlıdır, valideynlərinə və həyat yoldaşına sağ-salamat olduğunu çatdırsınlar. Beynəlxalq Qırmızı Xaç Komitəsindən Yaşar Kərimova artıq Bayram Kərimovun oturmaqda çətinlik çəkmədiyi də bildirilib. Yaşar Kərimov Beynəlxalq Qırmızı Xaç Komitəsinə oğlunun tezilə əsirlikdən qaytarılmasını istədiyini bildirib. Qeyd edək ki, Bayram Kərimov Şuşa uğrunda döyüşlərdə yaralandıqdan sonra əsir düşüb. Bayram Kərimov ailəlidir, bir az yaşlı oğlu da var. Xatırladaq ki, Beynəlxalq Qızıl Xaç Komitəsinin nümayəndələri sentyabrın 27-sindən bəri Dağlıq Qarabağ münaqişəsi nəticəsində saxlanılan şəxslərə baş çəkib. Qarabağ müharibəsi zamanı ermənilərə əsir düşən azərbaycanlılardan Amin Musayev ailəsinə məktub göndərib. Azərbaycan Respublikası Səfərbərlik və Hərbi Xidmətə çağırış üzrə Dövlət Xidmətinin Polkovnik Leytinantı İsmailov Sadiq Ziyadoğlu dünyasını dəyişib. Baku Veysin bölgə müxbirinin verdiyi məlumata görə Polkovnik Leytinant qəfildən həyata gözlərini yumub. Sadiq İsmailov uzun müddət Azərbaycan Respublikasının Səfərbərlik və Hərbi Xidmətə çağırış üzrə Dövlət Xidmətinin Göygöz, Samux, Axstafa və Göranboy rayon şöbələrində bölmə rəisi, Ağdaş və Balakən rayonlarında hərbi komissar kimi məsul vəzifə xidmət edib. Bir çox fəxri diplomlarla və medallarla təltif olunub. Allah rəhmət eləsin. Gün davam edən vətən müharibəsində şəhid olan bir sıra hərbi qulluqçuların penitensiar xidmətin tabeliyində olan fərqli həbsxanalarda cəza çəkən valideynləri azadlığa buraxılıb. Unikal orqun əldə etdiyi məlumata görə, torpaqlarımızın işğaldan azad olunması uğrunda şəhid olan əskər Məmmədovun atası Zaur Balışoğlu Məmmədov, şəhid Şahgündüz Cabbarovun atası Habil Mütəllimoğlu Cabbarov, şəhid Elsəvər İbrahimovun atası Etibar Rəşidoğlu İbrahimov və şəhid Kamran Seyfullayevin atası Cəlal Şanhanoğlu Seyfullayev azadlığa çıxıblar. Qeyd edək ki, azadlığa buraxılan şəxslər müxtəlif maddələrlə məhkum olunmuşdur. Ermənistan Xarici İşlər Naziri Ara Ayvazyan 6-7 dekabr tarixlərində Moskvada işgüzar səfərdə olacaq. Yeni Sabahaz xəbər verir ki, bu barədə Ermənistan Xarici İşlər Nazirliyi məlumat yayıb. Qeyd edək ki, bundan əvvəl Rusiya Xarici İşlər Nazirliyi səfər zamanı iki ölkənin xarici işlər nazirlərinin görüşündə Azərbaycan, Ermənistan və Rusiya liderlərinin 10 noyabrda imzaladıqları bəyanatın reallaşdırılması ilə bağlı məsələlərin xüsusi diqqət mərkəzində olacağını açıqlayıb. Türkiyə-Rusiya birgə monitoring mərkəzinin ən qısa müddətdə fəaliyyətə başlaması istiqamətində işlər davam etdirilir. Bu barədə Türkiyə Milli Müdafiə Nazirliyinin İctimaiyyət Əlaqələr Şöbəsinin əməkdaşı Polkovnik Leytinat Nadidə Şəbnəm Aktop deyib. O bildirib ki, işğaldan azad edilən ərazilərdə qardaş Azərbaycan ordusuna dəstək məqsədi ilə Türkiyə Silahlı Qüvvələrinin mina və əldə düzəldilmiş partlayıcı qurğuların zərərsizləşdirilməsi üzrə mütəxəssislərə ərazini minalardan təmizləyir. Eyni zamanda bununla bağlı təlimlər də keçilir. Həm kədərdə, həm də şad günlərdə bərabər olduğumuz can qardaşlarımız Azərbaycan türkünün haqlı davasında bütün imkanlarımızla yanındayıq. Fransa prezidenti Emmanuel Macron ölkə gündəmi ilə əlaqədar açıqlamalar verib.
Bild.az Telegraf komitəsinə xəbər verir ki, Parisin Respublika meydanında sığınacaq quran miqrantların evakuasiya edilməsini doğru addım hesab edən Macron, evakuasiya edildikdən sonra onlara sığınacaqlara yerləşdirildiyini söyləyib. Evakuasiya zamanı polis zorakılığını səhv adlandıran Macron bunun əsaslandırılmayacağını bildirib. Zorakılığa əl atan polislər var. Onların cəzalandırılması lazımdır. Fransada da cəmiyyətə zorakılıq və irqçilik var. Bu bir həqiqətdir. İyun ayından etibarən xidmət müddətində polislərin üzərində kameralar quraşdırılacağını vurğulayan Macron, ayrı seçkiliyə məruz qalan insanların şikayət edə bilməsi üçün gələn aydan etibarən müvafiq platforma yaradılacağını deyib. Fransa prezidenti ayrı seçkiliyə qarşı mübarizə öhdəliklərini yerinə yetirmədiyini də etiraf edib. Düzdür, dərisə ağ olmayan insanlar daha çox nəzarətdədirlər. O polisin Parisdə Afrikalı musiqi prodüserinə qarşı şiddət tətbiq etməsinin qəbul edilməz olduğunu vurğuluyub. Emmanuel Macron ölkədəki İslamçı ideologiya ilə mübarizə aparmaq istədiyi iddiasını müdafiə edib. Amma Fransanın İslamla heç bir problemi yoxdur. Fransanın İslamla uzun bir əlaqəsi var. Quranı tərcümə edən ilk ölkələrdən biri bizik. Vətən müharibəsində yaralanaraq əsir düşən Amin Musayevin anası Hicran Sadıqova insult keçirib. Bu barədə Modernaza əsrin xalası Rəna Əmiraslanova məlumat verib. Rəna Əmiraslanova deyib ki, hazırda ananın vəziyyəti ağırdır. Qeyd edək ki, hərbiçimiz Amin Musayev 44 günlük vətən müharibəsi zamanı yaralanaraq ermənilərə əsir düşüb. Rusiya Fövqəladə Hallar Nazirliyi Qarabağı xilas etmə qrupları ilə birlikdə kinoloqlar, rabitəçilər və psixoloqlar da daxil olmaqla xüsusi heyət göndərib. Bild.az Axaraz istinadla xəbər verir ki, bu barədə Nazirliyin mətbuat xidməti məlumat yayıb. Dekabrın 6-sında Rusiya Fövqəladə Hallar Nazirliyinin xüsusi İl-76 təyyarəsi Moskvadan xilas edicilərlə birlikdə havaya qalxdı. Heyətə daxil olan hər kəs COVID-19 testindən keçirilib. Bundan başqa, təyyarə ilə 3 sərnişin avtobusu, vacib texnika və təcihat da göndərilib. Məlumatda qeyd olunub. Qurumun heyəti əhaliyə humanitar yardım göstərəcək. Mənə gözəl sözlər, dualar yazırdınız. Dualarınız qəbul oldu. 2 gün əvvəl aldığım analiz cavablarına görə törəmə və metastaz yoxdur. Bu deməkdir ki, mən xərçəngdən xilas oldum. Baku VS Axşam Azərbaycanından xəbər verir ki, bu sözləri əməkdar artist Tünzalə Əliyeva sosial şəbəkədə yazıb. Topbuş bacı ləqəbli aktrisa bildirib ki, analizlərin cavabı yaxşı olub və xərçəngə qalib gəlib. Mənə təmənnasız qayğı göstərdiklərinə görə Milli Onkologiya Mərkəzinə təşəkkür edirəm. Məni sağlam aləmə qaytardılar. Türkiyənin Diyarbakır vilayətinin Necə çölündə PKK-ya qarşı əməliyyat zamanı terror təşkilatının 20 ili gizli arxivə ilə keçirilib. Telegraf.com xəbər verir ki, bu barədə Sabah qəzeti məlumat yayıb. Arxivdəki məlumatlar və etiraf edənlərin verdikləri bilgilər əsasında PKK-nın məşhur terrorçusu ələ keçib. Tutulan terrorçunun təşkilatın liderləri Murad Kərailin və Cəmil Baykın paşalyonu olduğu öyrənilib. RG adlı terrorçunun PKK-nın liderlərindən aldığı məlumatları Necə çölündə terrorçulara çatdırdığı və son vəziyyəti terror liderlərinə bildirdiyi vurğulanıb. Regin təşkilatının tez-tez Dəməşq, Metina və Zapa getdiyi və buradan təlimat aldığı bildirilib. Terrorçunun sağ ələ keçməsi, məlumatların PKK-nın dağlardakı birliklərinin dağılmasını daha da sürətləndirəcəyi və fərqli əməliyyatların başlayacağı iddia edilib. Kərailin və Baykın paçtalyonu dindirildikdən sonra həbsxanaya göndərilib. Digər tərəfdən, əməliyyatın noyabrın 13-də həyata keçirildiyi və gizlilik baxımından daha sonra açıqlandığı bildirilib. Kim
2020-ci ilin 1 yanvarına olan məlumata əsasən Ermənistanın daimi əhalisinin say göstəricisi 2.959.7000 nəfər təşkil edib. Oxu24.com Ermənistan mətbuatına istinadən xəbər verir ki, bu barədə məlumatı Ermənistanın Milli Statistika Xidməti yayıb. Xidmətin məlumatına görə 2019-cu ilin əvvəli ilə müqayisədə ölkə əhalisinin sayı 5.6000 nəfər yaxud 0.2% azalıb. Ermənistanda əhalinin sayının cari qeydiyyatı, əhalinin təbii artımı və miqrasiyası barədə məlumatlar 2011-ci ildə keçirilmiş son siyahıya almanın nəticələri əsas götürülərək aparılır. Qeyd edək ki, daha əvvəl Ermənistan mətbuatı 2019, habelə 2020-ci illərdə minlərlə sakinin vətəndaşlıq almaq üçün xarici ölkələrə üst tutmasına dair faktları açıqlamışdı. Media hökumətin bu göstəriciləri xalqa açıqlamamasına diqqət çəkmişdi.